Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Rəqqasə aktrisa Oksana Rəsulova aparıcı həyat yoldaşı Şəhriyar Əbilovdan boşanıb. Bu barədə sənətçi Instagramda səhifəsində məlumat yayıb. O bildirib ki, Şəhriyarla nikahlarını bir il əvvəl sonlandırıb. Dəyərli izləyicilər, sizinlə mühüm bir mövzunu paylaşmaq istəyirik. Bunu ona görə sizinlə bölüşürük ki, hər zaman mənə və Şəhriyara dəstək olmuşsunuz, bunu bilmək haqqınızdır. Bildiyiniz kimi biz Şəhriyarla 12 ildən çoxdur dostluq edirik. 5 il bundan öncə qərarlaşdıq ki, ailə həyatı quraq kəbinətdik, sonra isə oğlumuz Osman dünyaya gəldi. Buna görə Allah şükür edirik. Bu xəbərə çox insanlar sevindi və bizi təbrik etdi, buna görə izləyicilərimizə minnətdarıq. Təəssüf ki, çox yaxın dost olduğumuza görə bizim münasibətimiz ailədən çox dost münasibəti kimi davam edirdi. Bir neçə dəfə ailə olmağa cəhd etdik, ər-arvad olmağa çalışdıq, alınmadı. Bir il öncə biz qərara gəldik ki, kəbinimizi pozaq, dost kimi münasibətimizi qoruyub saxlayaq. Hər ikimiz üçün daha yaxşı oldu. Onu da demək istəyirik ki, biz Şəhriyarla hazırda çox yaxın dost kimi qalırıq və ömrümüzün sonuna qədər hər ikimiz övladımızın yanındayıq. Allah bütün balaları qorusun. Qeyd edək ki, cütlük ötən il evli olduğunu açıqlamışdı. Oksana daha əvvəl ailəli olsa da bu Şəhriyarın ilk nikahı idi.